Birincisi hal-hazırda təmir edilen yol Ağdam-Xan kəndi yolu yox, Bərdə Ağdam yoludur. Ağdam-Xan kəndi yolunun yarısı Əsgəran tərəfdə ermənilər tərəfindən bloklanıb ve bu işin de arkasında Rusya Federasiyası da yanır. Çünkü hemen beton bloklar bilavasitə Rusya sülhməramları müşayiəti ilə ora getirildi ve ora döşendi. Beləliklə ermənilər könüllü olarak Azerbaycan'ın təklifini kabul etmediklerini bəyan etdilər. Güya, yenə də deyirəm, dırnaq arasında könüllü olarak. Bu Rusiyanın tələbi idi ki, o şart qətiyyən, ama bir daha deyirəm, qətiyyən kabul olunmamalı. Niye? Nedense biz aylardır Ağdam-Xan kəndi yolundan danışırıq ve bildiririk ki, ermənilər bu humanitar marşrutdan istifadə etmirlər, etmək istəmirlər vs. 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 Bu məsələyə çox primitiv ve çox səthi yanaşmadır. Bunu etiraf etməliyik. Belə olmamalıyıq. Məsələ Ağdam-Xan kəndi istiqaməti ilə ermənilərə humanitar yardımların, onların tələbatının yerinə yetirilməsi üçün zəruri əşyaların, medikamentoz preparatların, farmasevtikanın, yaracağı vəsairənin daşınması deyil. Məsələ odur ki, bu iş Rusiya sülhməramı kontingentinin planlarını darmadağın edir, pozur. Niyə? Rusiya sülhməramı kontingentinin Qarabağ'a yerleştirilmesi, Azerbaycan arasının yerleştirilmesiyle bağlı olarak 2020 yılı noyabrın 10'unda imzalanmış üç tərəfli bəyanat, bu yerde de nəzərinizi çatdırım ki, bizim bəzi dostlarımız medyada bunu sülh sazişi, ateşkəs sazişi kimi deyirlər, qətiyyən belə deyil. Bu sadece üç tərəfli bəyanatdır. Hemen bəyanat imzalanmasından qabaq, Bakının əsas tələbi o olmuşdu ki, Azerbaycan arasında yerleştirilecek Rusya hərbçiler heç bir halda Ermənistanın Gümrü şəhərindeki 102. hərbi bazasından getirilecek hərbçiler olmamalıdır. İkinci, hemen hərbçilerin təminatı Azerbaycan arasında keçirilmelidir. Lakin Rusya tarafı o vaxt bu prosesin tələsik olduğunu, təcili həyata keçirilməsinin zərurliyini vurgulayarak Azerbaycandan təvəqqi etmişdi ki, müvəqqəti olarak hemen sülh məramlarının təminatı Ermənistan ərazisindən keçirilsin. Çünki zəruri infrastruktur, logistika vs. vs. Ermənistanda vardı. Biz de müvəqqəti olarak razılığımızı verdik. Ama bu demek değil ki, biz bundan daimi razılaşmışdıq. İndi isə Rusiya tərəfi Ağdam-Xankəndi yolunu işe düşəcəyi təqdirdə gözəl anlayır ki, Laçın sərhəd nəzarət buraxılış məntəqəsindən Rusiya sülh məramlarının yükləri, yük daşımalarına icazə verilməyəcək. Necə ki, indi verilmir. Necə ki, indi Rusiya sülh məramlılar öz tələbatlarını Xankəndi Ermənistan istiqamətində və əks istiqamətində hərəkət edən helikopterlər vasitəsilə həyata keçirirlər. Təbii ki, Azərbaycanın icazəsi və əvvəlcədən xəbərdar edilməsi şərtilə. Məhz buna görə Rusiya Ağdam-Xankəndi marşrutun işe salınmasına karşı qətiyyətlə çıxır. Məhz bu səbəbdən Charles Michel Brüssel görüşdən sonra bəyanatında bildirmişdi ki, Avropa İttifaqı və Qərb Ağdam-Xankəndi marşrutun istifadəyə verilməsində maraqlıdır. Yəni, Charles Michel'in bu marşrutu dəstəkləməsi Ermənistan sürpriz kimi qəbul elədi, amma bu belə deyildi. Rusiyanın bölgədən sıxışdırılıb çıxarılması üçün növbəti əhəmiyyətli addım məhz Ağdam-Xankəndi yoldur. Sadəcə bir neçə kilometrlik yoldur ki, təxminən 3 kilometr uzunluğunda yoldur. Amma bu 3 kilometr Rusiyanın bölgədəki hərbi mövcudluğuna son qoya bilər. Çünki bütün təminat Azərbaycan arasından gedəcək. Humanitar yüklərə gəldikdə isə, Ermənistanın tələbi və Qarabağlı ermənilərin israrları, şuarları sadəcə inaddır. Sadəcə siyasi məqsədlərə yönələn, situasiyanı siyasiləşdirmək cəhdi ilə edilən inaddır. Humanitar yardım istəyirlərsə, ərzağa, yanacağa, dərmana, meyveyə, tərəvəzə ehtiyacları varsa, ehtiyaclarını Qazax ərazisindən, Ermənistandan olan şərti dövlət sərhədimizin Qazax ərazisindən, Gədəbə ərazisindən, Kəlbəcər ərazisindən olan yollardan keçirilərək təmin edə bilərlər. Heç bir problem yoxdur. Və yaxud da humanitar yardımlar erməni dünyanın müxtəlif ölkələrindəki erməni diasporu toplaya bilər, Ermənistanı özündə toplaya bilərlər, ya Gürcüstan ərazisindən və yaxud da Rusiya ərazisindən Azərbaycana keçidini təmin edə bilərlər. Buyursunlar, biz icazə verməyə hər an hazırıq. Heç bir problem yoxdur. Hətta Bakı Dəniz Limanından, Bakı Hava Limanından, Ələt yük terminalından da istifadə edə bilərlər. Nə üçün məhz Laçın yolu sualına artıq siz gördünüz ki, cavab çox sadədir. Laçın yolu problemi siyasiləşdirmək, sülh sazişini artıq humanitar müstəviyə çıxartmaq və bununla da sülh sazişinin imzalanma prosesini maksimal dərəcədə ləngitməkdir.
Məhz bu baxımdan Ermənistanla Rusiya zahirən rəqib olsalardı, Qarabağlı ermənilər məsələsində bir cəbhədə, bir cinahdan çıxış edirlər.